Salamat olasınız. Çok sağ olasınız. Ayı Çengiz Ərşəddən eşitdiniz əvvəlimizin mahnını. İstəyirik ki, həm xoş gəldin deyək, həm söz-söhbətlərin eşidək. Xoş gəlmişsiniz. Mən sələm ərz edirəm xidmətsə, Ayma Fatihi və həmkarlarınıza. Sağ olun. Əziz huzura, gecəsi xeyir deyirəm. İnşallah ki, eləyə bilmiş olaq mən və əziz dostlarım. İstədiyiniz rəhsələri sizlərə yaradaq. Sağ olun. Mən çox sevirəm ki, sizin qulluğunuzu deyim. Öz iftiharınıza gözəl bir yer çalın. Çox sağ olun. Sağ olun.